Tanış olan, Mühsün. Muşik. Öyle demeyin hanım. Eşidərlər, mən bu inüstun məsul işçilərindənəm. Şirbala, Möhsün, Mitoşbala obrazları ilə milyonların sevgisini qazanan gülüş ustası xalq artisti Hacıbaba Bağırov. 1932-ci il iyunun 12-si Bakının Maştağı qəsəbəsində dünyaya gəlir. Uşaqlıqdan aktyorluğa meyli olan Hacıbaba Bakıdakı pionerlər evində çıxış etməyə başlayır. Adil İskəndər onu Vagif tamaşasındakı Vidadi rolunda görəndən sonra Azərbaycan Dövlət Dram Teatrı nəzdində yaratdığı 3 illik teatr studiyasına dəvət edir. Oranı bitirəndən sonra Hacıbaba təyinatla Lənkəran Dövlət Dram Teatrına göndərilir. Daha sonra təhsilini Dəmiryol Texnikumunda davam etdirir. Bir müddət Biləcəri deposunda maşinist köməkçisi işləyir. Lakin sənətə olan həvəsi onu Gəncə Dövlət Dram Teatrına aparıb çıxarır. 1962-ci ildə həyatında dönüş baş verir. Bəstəkar Süleyman Ələsgərov Gəncədə tamaşalardan birində Hacıbabanı görüb Bakıdakı Musiqili Komediya Teatrına dəvət edir. Hacıbaba Bağırov ömrünün sonuna qədər bu teatrda aktyor, bədii rəhbər və direktor vəzifələrində işləyir. Gülüş ustası kimi tanınması da bu teatrla bağlıdır. Arşın Malalanda Sultan Bey, O Olmasın Bu Olsun'da Məşədi İbad, Hicranda Mitoşbala, Hardasın Ay Subaylıqda Novruz Əli, Bankir Adaxlıda Ata Kişi, Sizinlə Gülə Gülə də Songulu və başqa obrazlar Hacıbaba Bağırovun adını əvəzsiz komediya aktyoru kimi əbədiləşdirir. 1989-cu ildən 1996-cı ilə qədər təsis etdiyi Tənqid Təbliğ Teatrına rəhbərlik edir. Teatrdan fərqli olaraq kinoda az çəkilir. Bununla belə Ulduzda Möhsün, Qanun Naminədə Arif, Alma Almaya Bənzərdə Məmmədəli, Onun Bəlalı Sevgisində Qaraxalov, Şirbalanın Məhəbbətində Şirbala obrazları tamaşaçıların yaddaşına yazılır. Nə istəyirsən eləyim Sərç? İstəyirsən lap texnikoma gedim Sərç? İstəyirsən lap bazarı bağlatdırım Sərç? Necədir Sərç? Kinoklubda görüş proqramının aparıcısı olur. Bir çox komediya aktyoru kimi onun da həyatda xasiyyəti ağır olur. Bəy nəslindən olması özünü ağır yanalığında və gözəl, səliqəli geyinməsində göstərir. Hərbi xidmətdən yayındığı üçün bir neçə il həbs edilən Hacıbaba Bağırov sonra xidmətini yerinə yetirir. Rəsmi surətdə 5 dəfə evli olan aktyor ilk evliliyini də məhz xidmət vaxtı gerçəkləşdirir. Hacıbaba Bağırovun ilk evliliyindən Aleksandr adlı oğlu, ikinci evliliyindən Lalə adlı qızı dünyaya gəlir. Növbəti iki evliliyindən isə övladı olmur. Ayrılarkən evi həyat yoldaşına verdiyi üçün iki dəfə mənzil problemi yaşayır. Müəyyən müddət teatrda qalmalı olur. Sonuncu evliliyini isə özündən 37 yaş kiçik Arzu xanımla gerçəkləşdirir. Bu evlilikdən Şölə adlı qızı dünyaya gəlir. Xalq artisti Fəxri adına, Şöhrət ordeninə, Bankir adaxlı tamaşasına görə isə Qızıl Dərviş mükafatına layiq görülür. Teatr kollektivi ilə sonuncu görüşündə ölüm itim dünyasıdır. Birdən görüşmərik deyir. Ömrünün son günlərini xəstəxanada keçirir. 2006-cı il oktyabrın 4-ü daxili qanaxmadan dünyasını dəyişir, 2-ci Fəxri xiyabanda torpağa tapşırılır.